onun dilindən atasına səslənən bir ifadə kimi çatdırıldı. Səsinizə qüvvət, ürəyinizə qüvvət. Və müəllif həqiqətən var olsun, çox gözəl təbii bədii obraz, təbii lövhə yaradıb burada. Siz söylədikcə həqiqətən uşaqlarla atanın qarşı-qarşıya söhbəti təəssüratımızda yarandı. Müəllif, yəqin ki, sizin dilinizdən istəyirik keçidək. Bəli, bizim həmkarlarımız, yəni Cavanşir bəyin həmkarları o qədər Elşan Musayev haqqında gözəl şeirlər yazıblar ki, biz yəni heç vaxt deməmişik də bu şeir yaxşı deyil, o pis deyil belə. Çünki şəhidlər haqqında yazılan hər bir fikir bizim üçün dəyərlidir. Bu bizim dəyərli bir həmkarımız, Cavanşir bəyin həmkarı, dostu Elşan Rüzgarın şeiridir. Bəli, yəni mən də səsləndirəndə o qədər təsir elədi ki, mənə yəni siz dediyiniz kimi uşaqların ata həsrəti, atası ilə yəni fikirlərində söhbəti, düşünürlər ki, atalarının söhbəti illər. Bunu çox gözəl qələmə alıbdır. Buradan elə